Salamlıyorum hər birinizi, əziz OTV izləyiciləri. Bugündən etibarən OTV kanalında yeni bir layihə, yeni bir veriliş start götürür. Layihənin adı Avtomən-dir. Belə ki, burada siz müxtəlif avtomobillər haqqında ətraflı məlumat əldə edə biləcəksiniz. Əslində, avtomobil verilişləri çoxdur, lakin bizim məhz hazırlayacağımız verilişin digərlərindən fərqi ondan ibarətdir ki, bu verilişdə biz avtomobilləri reklam eləmək niyyətində deyilik, əksinə biz onların praktik əhəmiyyətindən, yəni mənfi və müsbət tərəflərini maksimum tərəfdən sizə göstərməyə çalışacağıq. Və beləliklə, bugün ilk verilişimizdə Kia'nın istehsal elədiyi Sportage modeli haqqında danışmaq fikrindəyik. 2012-ci ilin istehsalı olan bu model öz praktik əhəmiyyətinə görə öz sinifində bir çox avtomobilləri üstələyir. Hansı xüsusiyyətlərinə görə növbəti cəhdə mütləq biləcəksiniz. Danışdığımız bu model, yəni 2000 kub santimetr mühərrikə malik və avtomatik transmissiyalı sürət qutusu ilə təchiz olmuş bu avtomobili söylədiyim kimi mühərrikə işə salmaq üçün bizim burada məhz start-stop düyməmiz var ki, biz məhz onun vasitəsilə mühərriki işə salacaq. Avtomobili işə salmaq üçün nəzərdə tutulmuş start-stop düyməsi 3 rejimdə fəaliyyət göstərir. Belə ki, ilk olaraq onu biz sıxdıqda artıq avtomobildəki elektrik bütün cərəyan qoşulmuş olur. İkinci əvvəl basanda artıq spidometrdə gördüyünüz hərəkətlilik meydana çıxır və nə qədər yanacağımızın, nə qədər motorun istiliyinin, yağın və s. hər bir şeyin qaydasında olduğunu görəndən sonra məhz ayağımızı əyləş düyməsinə sıxaraq 3-cü dəvə bastıqda avtomobil artıq işə düşür və mütləq onu nəzərinizə çatdırmaq istəyirəm ki, avtomobil işə salmaq üçün mütləq açar hökmən avtomobilin içərisində olmalıdır. Belə ki, əgər avtomobili biz açarını avtomobilin kənara qoysaq, heç bir halda onu işə salmaq mümkün olmayacaq. Bundan başqa avtomobilin üzərində zavod tərəfindən yerləşdirilmiş arxa güzgülər çox praktik əhəmiyyətə malikdir. Belə ki, biz əgər onu arxa ötürücü üçün çevirsək, R-reverse-ə və gördüyünüz kimi artıq güzgünün içərisində arxa kamera işə düşmüş olacaq ki, bu da çox praktik əhəmiyyətə malikdir. Lakin digər mənfi tərəfi də ondan ibarətdir ki, nisbətən komfortlu olsa da, əgər siz tez-tez avtomobil dəyişirsinizsə və digər avtomobildə arxa güzgü olmayacaqsa, bu artıq sizin üçün müəyyən çətinlik yaradacaq digər avtomobili idarə eləməyə. Bundan başqa avtomobilin bortunda hər şey çox sadə mexanizmlə tənzim olunur. Belə ki, rolü biz sükan rolünü idarə edicini tənzimləmək üçün aşağısında gördüyünüz bu rüçağı aşağı eləyirik və onu özümüzə uyğun aşağı və yuxarı istiqamətdə tam tənzim edə bilərik. Avtoklimat nəzərdə tutulub, yəni gördüyünüz kimi avtoklimat işə saldıqda motorun səsi də artıq dəyişdi. Front verdikdə qarşıdan bizə gələcək. Bunu artıq iki pillər eləmək olar, dual eləmək olar. Məsəl üçün, sağ tərəfdə oturan sərnişin özü üçün öz istədiyi temperaturu tənzimləyə bilər, sürücü özü üçün tənzimləyə bilər. Lakin çox təəssüf ki, arxalara şamil olunmur. Yəni, bu komfort yalnız qarşıda oturan sürücü və onun yarısındakı, onun yanında əyləşmiş sərnişin üçün nəzərdə tutulub. Və off düyməsini sıxaraq biz kondisioneri söndürə bilərik. Aşağıda gördüyünüz kimi 2 ədəd cərəyan qoşucusu vardır. Onun biri siqareti yandırmaq üçün nəzərdə tutulub. Digəri isə mobil telefonlar filan biz buradan taxa bilərik cərəyana. USB və AUX-la təmin olunub. Belə ki, biz öz mobil telefonumuzu birbaşa borta qoşaraq onun səsinin məhz buradakı səs gücləndirdən çıxmasını təmin edə bilərik və istənilən öz USB belə deyək, fləşka kimi tanıdığımız USB daşıyıcısında gətirib istənilən faylımızı oxudura bilərik. Bortda gördüyünüz monitor əslində zavod tərəfindən üzərində gələn monitor deyil. Lakin buna baxmayaraq, sonradan yerləşdirilsə də tam uyğun hesablanıb. Lakin burada azacıq da olsa fərqin hiss olunması, fərqi siz görərək bilərsiniz ki, bu artıq zavod tərəfindən yoxdur, məhz sonradan təyin olunub. Və burada bir neçə müsbət tərəflər var. Menüsü kifayət qədər zəngindir monitorun və burada ən önəmli, ən yaxşı tərəfi məhz burada onun GPS-lə təmin olunmasıdır ki, bu da Kaspian Naftel şirkət tərəfindən gidibələtçidir. Bu, Bakı şəhərindəki bütün küçələri, dar dalanları, hətta
sürücülərin bir çoxlarının xoşuna gəlməyən, böyük əksəriyyətinin xoşuna gəlməyən avtoradarların da hətta yerini söylüyor bir neçə yüz metr qalmışdan etibarən. Həqiqətən çox böyük praktik əhəmiyyəti var. Ona görə də bu cür monitorları və GPS navigatorları siz öz avtomobilinizə yerləşdirərək istifadə edə bilərsiniz. Arxa sərnişinlərdən söz düşmüşkən, onlar üçün nəzərdə tutulmuş yer də kifayət qədər komfortlu. Belə ki, tam rahat şəkildə, misal üçün, mənim boyum 1.80-dir və 1.80 boyumda bir insan üçün kifayət qədər yaxşıdır və bu gördüyünüz fərq məhz dizin qabaq oturacaqla arasındakı fərq deməkdir. Bundan başqa gördüyünüz bu lük, yəni tək arxada deyil, həm qabaqda deyil, həm də arxa sərnişinlər üçün nəzərdə tutulub. Lük özü açılmasa da, lakin yuxarı tam bütöv şüşə olduğuna görə məhz bunu açıb bu formada yuxarı baxmaq olar və yaxud da işıqlanmanı tam təmin eləmək olar. Öz sinifinə görə bir çox avtomobillərdən digər fərqi isə məhz arxa oturacaqlara da qızdırıcı sistemin qoşulmasıdır. Məhz qapıdakı bu düymə ilə tənzimlənən bu sistem, yəni bir dəfə sıxdıqda artıq arxa oturacaqların tamamilə qızmasını təmin eləyir və bu formada basaraq söndürə bilərik. Bu isə bütün avtomobillərdə olduğu kimi şüşəni avtomatik olaraq qaldırma-endirmə düyməsidir. Bu formada biz lock eləmə imkanına malik. İndi qapılar açıq olduğuna görə mümkün deyil. Bu formada içəridən bağlayaraq biz avtomobilin qapısının çöldən açılmasını qarşısına bilirik. Burada görürsünüz kiçik ciblər var. Bu da mobil telefonların. Bura kədə biz telefon yerləşdirmişik. Biri tam olaraq yerləşir. İndi hər bir kəsin işlətdiyi yekə telefonlar isə tam olaraq bura yerləşmir. Bunu bilmirəm nə dərəcə mənfi və müsbət hal kimi qəbul eləmək olar. Və burada bizim hər hansısa bir butulka və yaxud da stəkanı yerləşdirmək üçün xüsusi bir cibliyimiz də var. Qabaq oturacağın arxasında yerləşdirmiş bu səbət cibliyi isə hər hansısa bir sənədi, əlimizdə olan kitabı və s. yerləşdirməyə tam imkan verir. Deməli, əgər ki, arxa sərnişinlər də özlərini, yəni məhz bu qiymətə görə bu sinif maşın üçün kifayət qədər komfortlu hesab edə bilərlər. ...1353 litr bagaj həcminə malik avtomobilin məhz kifayət qədər böyük bagaj olduğunu düşünürəm. Və burada artıq bura yerləşdirdiyimiz bu vasitələr də məhz təxmini sizin anlayışın üstünə nəzərdə tutulub ki, nə qədər bura yerləşdirmək olar. Bundan başqa, əgər bura tam da olarsa, burada belə bir vasitə var ki, bunu tam olaraq çəkib üzərinə hər hansısa bir geyimi, kostümü və s. yerləşdirmək olar. Ağır mən düşünürəm ki, qoymaq olmaz, bu problem yarada bilər, amma istənilən yüngül bir şeylə təmin eləmək olar. Ehtiyat təkər burada yerləşdirir və onun da yanında kifayət qədər boş məkanı var ki, tamamilə istifadə eləmək olar. Və arxada bu gördüyünüz səs gücləndirici sistem də məhz arxada oturan belə deyək də sərnişinlərin qapısından əlavə arxadan da əlavə səs ötürməsini təmin eləyir və yalnız bir tərəfdə təmin olunub. Sol tərəfdə yerləşdirilmiş bu yanacaq cərimizin tutumu isə cəmi 58 litrdir. Düşünürəm ki, artıq maşını test eləmək olar. Maşının ümumilikdə spidometrində sürət 240 göstərilsə də, amma istehsalçı bütün internet saytlarına, hətta öz saytına belə maşının maksimal sürəti kimi məhz 185 km/saat göstərib. Bilmirəm, səbəb nədən gəlir. Sözsüz ki, bu maşın 240 test olunanda, yəni, belə deyək, maniyyəsiz bir ərazidə test olunur və mənə elə gəlir, hündürlükdə test olunur və ona görə də maniyyə şəraitində, yəni avtomagistralda sürtünmə qüvvəsini, küləyin əks təsirini filan nəzərə alsaq, mənə görə 285 kifayət qədər yaxşıdır bu avtomobil üçün. Avtomobilin ən mənfi cəhəti məhz onun həddindən artıq bərk olmasıdır. Yəni komfort nöqteyi nəzərindən həqiqətən digər 4 təkəri çəkən avtomobillərdən komfortuna görə biraz geridə qalır. İndi maşının özünü biz sürdükcə siz artıq özünüz də şahid olacaqsınız ki, maşın hər dəfə yağmalara düşdükcə, yəni nə qədər atlanıb düşür və bu da artıq maşının sözsüz ki, amortizatorlarının, maşının özünün komfortunun nisbətən aşağı olmasından xəbər verir. Maşının istehsalçının söylədiyinə görə maşın 100 km/saatı cəmi 10.7 saniyəyə yığır. Sözsüz ki, bu da hansı şəraitdə test olunub, hansı göstəricilərə əsasən məhz bu formada
nəticəni əldə ediblər, bunu da söyləmək çətindir. Avtomobilin 4 təkəri də çəkir, lakin bu avtomobilin üzərində də gördünüz AWD hərfləri yazılıb, yəni Automatic Hill Drive, yəni maşının spidometrində göstərilmiş işarə, yəni 50-nin üzərində qoyulmuş qırmızı xətt məhz onu göstərir ki, 50 km saat sürətə qədər avtomobilin hər 4 təkəri hərəkətdə olur, yəni 60-ın 40-a nisbətində 60% qabaq təkərlər, 40% arxa təkərlər. 50 sürətdə ötdükdən sonra isə avtomatik olaraq arxa təkərlər öz fəaliyyətini dayandırır və bütün ötürücülük məhz keçir qabaq təkərlərə və avtomatik, məhz buna görə də həm avtomatik ötürücülü transmissiya sayılır bu və bundan başqa da deyildikdə bu avtomobil qabaq ötürücülü avtomobil hesab olunur. Hal-hazırda irəlilədiyimiz sürət 110 km/saatdır, yəni belə deyək də, dövlətin icazə verdiyi maksimal sürətdə hal-hazırda gedirik bu avtomagistral üçün nəzərdə tutulub bu sürət və 110 km/saat üçün həqiqətən çox rahatdır avtomobil. Bu avtomobilin bu sürət üçün yandırdığı yanacaq məhz onun öz həcminə və öz sinifinə görə kifayət qədər uğurlu hesab oluna bilər. İstehsalçının dediyi rəqəmləri bir kənara qoyaq. Məhz mən bu avtomobilin faktik olaraq sizin üçün test elədiyim avtomobilin öz yanacaq sərfiyyatı haqqında məlumat vermək istəyirəm. Belə ki, avtomobilin şəhər daxilində yanacaq sərfiyyatı təxminən 12-13 km. Avtomagistralda 6,5, 6,7 kilometr kimi nəzərdə tutulur. Əziz avtomobil həvəskarları və sürücülər, ümid edirəm ki, bugünkü verilişimiz də kifayət qədər ürəyinizcə oldu. Əgər sizi də maraqlandıran hər hansı bir avtomobil varsa, bu barədə bizim Facebook səhifəmizə və yaxud da aşağıda qeyd olunan vasitələrlə bizimlə əlaqə saxlaya bilərsiniz və istənilən avtomobilin adını bizə yazın və biz həmin avtomobil üçün sizin üçün veriliş hazırlayaq və özünüz onun nə formada avtomobil olduğunu biləsiniz. Bizdə isə bugünlük bu qədər, növbəti verilişlərdə görüşənədək sağ olun, özünüzdən müğayət olun.